Yəqin ki, hər kəs heç olmasa bircə dəfə də olsun izahı olunmayan hansısa hadisə ilə rastlaşıblar. Bugün sizə məhz bu cür hadisələrdən danışacağım. Əgər siz də nə vaxtsa izah edə bilməyəcəyiniz bir hadisə ilə rastlaşmışsınızsa, o zaman videomuzun şərh yerinə yazmağı unutmayın. İnternet medianın yaydığı bir xəbərə görə, izahı olunmaz olaylardan biri Kanadanın cənubunda baş verib. Ev sahibləri qəfildən divarda parıltı görüblər. Onlar yaxınlaşdıqda divardakı parıltıda yad planetli görüntüsü peyda olub, elm bunu izah edə bilməyib. 1898-ci ildə Misirdəki sərdabələrin birində qəribə bir əşya tapıldı. Bugünkü təyyarələr kəşf edilənədək kimsə tapılan əşyanın nə olduğunu anlamırdı. Arxeoloqlar əşyanın eramızdan əvvəl 200-cü ilə aid olduğunu ehtimal eləyirlər. 1972-ci ildə arxeoloq Halil Masiha tapılan əşyanın kiçik təyyarə modeli olduğunu iddia eləyib. O, tapıntının mükəmməl aerodinamik quruluşunu önə çəkərək qeyd eləyib ki, bu model müasir konkartların atasıdır. Perunun cənubunda, Nazka dağının yamacında yerləşən bir ərazidə elmin hələ də açıqlaya bilmədiyi xətlər var. Bu xətlər dünya tarixində hazırda Nazka xətləri adı ilə tanınır. Burada 30-a qədər heroqlif çəkilib. Həcmlərinə görə yalnız müəyyən yüksəklikdən görünən bu şəkillərin yad planetlərin hava limanı olduğu ehtimal edilir. Maya mədəniyyətinin bir hissəsi sayılan billur kəllənin necə hazırlandığı da öz izahını tapmayıb. 1000 illik tarixə malik olan kəllənin tək bir billur kütlədən hazırlandığı elm adamlarını hələ də heyrətləndirir. Kəllənin altından qoyulan işığın göz bəbəklərində əks olunması isə kəllənin daha bir sirridir. Alimlərin dediyinə görə, müasir elm bu texnologiyaya hələ də sahib deyil. Alman arxeoloq Wilhelm Konik 1938-ci ildə Bağdad yaxınlığında bir bateriya tapdı. Qəribəsi budur ki, bateriyanın 2000 il yaşı vardı. Dünyanın ən qədim bateriyası adını alıb. Tapıntının 2 volt enerji ötürdüyü məlum olunca, 1800-cü ildə müasir bateriyanı icad edən İtalyalı Alessandro Volt'un şöhrətinə kölgə düşdü. Hələ də bateriya elmin izahsızları sırasındadır. 2006-cı ilin yanvarında Google özdə havaya qalxan bir avtomobil müşahidə olunub. Eyni bu cür havaya qalxan daha bir avtomobilə Avstriyanın Paris şəhərində rastlanıb. Google öz hər iki şəkli internetdə yayımlayıb, lakin bu hadisə də izah olunmur. Kompüterdən saatlarla istifadə edən adamların göz qapaqları uzun müddət açıq qaldığı üçün göz yaşı pərdəsində quruma başlayır. Bundan əlavə göz yorğunluğundan, qızartı və qaşıntıdan əziyyət çəkirlər. Amma buna gərək yox. Sizi tam təhlükəsiz, təbii tərkibli Ocula Hell göz damcısı ilə tanış etmək istəyirik. Almaniya istehsalı olan bu preparatdan gün ərzində 1-2 damcı olmaqla 3-4 dəfə gözə damızdırmaq kifayət edir ki, narahatlığa səbəb olan bütün əlamətləri aradan qaldırsın. 2009-cu ildə gənc qız balaca xalası qızının şəklini çəkir. Fotokameradan 1990-cı ildə ölən nənəsini görən gənc qız oradaca bayılır. Mütəxəssislər şəkildəki görüntüyə nə ad verəcəklərini bilmirlər. 1959-cu ildə qarda kamp quran 9 alpinist qeyri-adi şəkildə yoxa çıxdılar. Onlar tapılanda isə bütün dünya elmi şoka düşdü. Məlum olub ki, alpinistlərin 6-sı bədən temperaturunun düşməsi nəticəsində ölüblər. Biri başından aldığı ağır zədə səbəbindən canını tapşırıb. Yerdə qalan ikisinin sinə sümüyündəki qırıqların, qadınların birinin qopan dilinin izahı hələ də tapılmayıb. Ölənlərin yüksək radioaktiv şualanmaya məruz qaldığı da müəyyən olunub. Maraqlıdır ki, onların öldüyü yerdə öz ayaq izlərindən başqa heç bir izə rast gəlinməyib. Polşadakı Tatra dağlarında qulyabanı gördüyünü iddia eləyən bu şəkli çəkən Piotr Kowalskdır. Onun çəkdiyi şəkildə əslində nə olduğunu kimsə izah eləyə bilmir. Bu şəkil 2009-cu ilin 31 yanvarında Kaula Lampuarada çəkilib. Nüfuzlu qəzetlərdən biri şəkildə görünən nəhəng ilan barədə məqalə də yayımlayıb. Bir çoxları şəklin Photoshop olduğunu iddia eləsələr də, mütəxəssislər həqiqi olduğunu ispatlayıblar. Lakin aparılan araşdırmalar zamanı bu ilanın izinə rastlanmayıb. Qeyd edək ki, bu şəkil yerli əhali arasında danışılan əfsanəni təkrar yada salıb.
Əfsanədə Nabaul adlı buynuzlu nəhəng ilandan bəhs olunur. Livandakı Balbek şəhəri yaxınlığında nəhəng daşlar var. Ehtimal edilir ki, bu daşlar neçə min il əvvəl buraya gətirilib. Şəkildəki daşın uzunluğu 25 metr, çəkisi 1050 tondur. Elmin açıqlaya bilmədiyi sual budur. Bu daşları buraya kim və necə gətirib? Peruda tapılan dişli çarxlar. Müasir variantlardan tək fərqi 1000 ildən artıq yaşları və daşdan olmasıdır. Alman qəzeti Bild 2007-ci ilin may ayında bir məlumat yaydı. Meksikalı fermer yad planetli tapıb. Hələ də bu məlumatın nə qədər düzgün olub-olmadığı araşdırılır. Çünki fermer tapdığı varlıqdan qorxub və onu suda boğaraq öldürüb. Aparılan DNT analizlərindən məlum olub ki, məxluqun sümükləri insana skelet quruluşu kərtənkəliyə bənziyir. Dişlərinin forması və ağız quruluşu isə hələ də planetdəki heç bir canlıya bənzəmir. Alimlər bu canlının zəkaya sahib olduğunu da söyləməkdən çəkinmirlər. Ehtimal olunur ki, məxluq yad planetlərin yerdə itirdiyi uşaq da ola bilər.